Keçmiş aktyor, indiki Azərbaycanın baş naziri Novruz Məmmədov kimdir? Novruz Məmmədov 15 mart 1947-ci ildə Babək rayonunun Şıx Mahmud kəndində anadan olub. 1963-cü ildə orta təhsilini başa vuran Novruz Məmmədov Azərbaycan Pedagoji Dillər İnstitutunun Avropa Dilləri Fakültəsinin Fransız Dili şöbəsinə daxil olub. 1970-ci ildə həmin fakültənin fərqlənmə diplomu ilə bitirən Novruz Məmmədov 1967-68-ci illərdə Əlcəzairdə, 1971-73-cü illərdə Qvineyada, 1978-81-ci illərdə isə yenidən Əlcəzairdə tərcüməsi və baş tərcüməsi işləyib. Novruz Məmmədov 1991-ci ildə dissertasiya işini müdafiə edərək filologiya elmləri namizədi elmi dərəcəsini alıb. Novruz Məmmədov 1992-93-cü illərdə Azərbaycan Pedagoji Xarici Dillər Universitetinə hazırlıq, 1993-97-ci illərdə Fransız Dili Fakültəsinin dekanı vəzifəsində çalışıb. 12 aprel 1997-ci ildə Azərbaycan Respublikası Prezidenti Heydər Əliyev tərəfindən Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Xarici Əlaqələr Şöbəsinin müdiri vəzifəsinə təyin edilən Novruz Məmmədov 1995-ci ildən 1997-ci ilə qədər Heydər Əliyevin fransız dili tərcüməçisi olub. 1997-ci ilin yanvarında Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə ona fövqəladə və səlahiyyətli səfir rütbəsi verilib. Novruz Məmmədov 1998-ci ildə Azərbaycan-Fransız dostluq münasibətlərinin möhkəmlənməsində xidmətlərinə görə Fransa Prezidenti Jacques Chirac tərəfindən Legion d'Honneur fəxri Legion ordeni ilə təltif edilib. 2005-ci ilin sentyabrından UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının üzvüdür. Novruz Məmmədov 2007-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə Şöhrət ordeni ilə təltif edilib. 2009-cu ildə Polşa Prezidenti Lech Kaczynskinin sərəncamı ilə Azərbaycan-Polşa münasibətlərinin inkişafı sahəsindəki xidmətlərinə görə Polşanın Fəxri Legion ordeni ilə təltif olunub. 13 mart 2017-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə Şərəf ordeni ilə təltif olunub. 1 iyun 2017-ci il tarixindən Azərbaycan Respublikası Prezidenti Xarici Siyasi Məsələləri üzrə Köməkçisi Şöbə Müdürüdür. İşlədiyi müddətdə Azərbaycan Respublikası Prezidentinin xarici ölkələrə səfərlərində müxtəlif sammit, beynəlxalq forum və konfranslarda Azərbaycanın rəsmi nümayəndə heyətinin üzvü olmuş, iki tərəfli və çox tərəfli danışıqlarda iştirak edib. Azərbaycan Dillər Universitetinin Fransız dilinin leksikologiya və üslubiyyət kafedrasının müdürüdür. Novruz Məmmədov həm də 1995-ci ildə ekranlaşdırılan Fransız filmindən Fransa səfirliyinin əməkdaşı rolunu ifa edib. Azərbaycan, Fransız, Rus, İngilis və Türk dillərini mükəmməl bilir. Evlidir, 3 övladı və nəvələri var.